Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərim. Zabrat qəsəbəsində çox ucuz qiymətə həyət evi satışa çıxıb. Evin qiyməti 49 min manatdır. Real alıcıya qiymətdə endirim olunacaq. İki dənə yan-bayan evdir. İkisinin də qiyməti 49 min. İki yanaşı ev almaq istəyənlər buyurub gəlib ala bilər. Hər birinin qiyməti eynidir. Ev iki sotun içində tikilib. Yerdən 6 daş kürsüdədir. Evin padvalına və çardağa giriş qoyulub. Həyəti isə tamir daşlarla döşənilib. Qazı suyu işığı daimidir. Hər bir şəraiti var. Hər tərəf yaşayış sahəsidir. 118A nömrəli avtobus. Evin cəmi 20 metrliyindən keçir. Buradan Koroğluya 10-15 dəqiqəlik məsafə var. Bu evin giriş hissəsidir, koridor hissəsidir. Solda evin mətbəxi yerləşir. Ev 4 tərəfdən də qoşadaşla tikilib. Kombi xətləri çəkilib hazırdır. Aboyları vurulub, polları laklanıb. Betonla, kəmərlə tikilmiş evdir. Bu da evin zal otağıdır. Ev yeni təmirdən çıxmış evdir. Bu da evin yataq otaqlarıdır. Polları yeni laklanıb. Hər bir otaqda pəncərələr var. Bu da evin işıqlı olmasına səbəb olur. Dəyərli izləyicilərim, bu kimi videoların davamını izləmək istəyirsinizsə, əlim yandı da təcili satılan evləri izləmək istəyirsinizsə, kanalımıza abunə ola bilərsiniz. Evlə bağlı digər əlavə suallarınız olsa, buyurun zəng edin, məlumat alın. Düşünürəm ki, videoda bütün məlumatları qeyd edə bildim sizlər üçün. Bu da evin sanuzəlidir. Videomu sonra da izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin inşallah. Videomu bəyənməyi və rəy bildirməyi unutmayın.